Həmçinin daşların üzərində də var çəkisi. Müəyyən qabiliyyət və bacarıqları əldə etmək mümkündür. Bunun üçün isə mütəmadi məşqlər lazımdır. Hətta müəyyən məşqlərdən sonra ən yüksək nəticəni də əldə etmək olar. Əgər istəsək, nail olarıq. Bir adam başlanğıc 200 kilo qaldırır, amma onu bəlkə də hər əlində ikisini bir əlində qaldıra bilməz. Yəni, o özü də vərdiş, məşqləmək lazımdır bundan tərbə. Bundan daha çox əziyyətlər çəkdim. Mən 15 yaşım tamam olanda atam deyir ki, sənin ad gününü mən keçirmək üçün, yaxşı keçirmək üçün sinir yoldaşlarından 32-dən kisən qaldı, sənə 15 yaşını fevralın ayına 13 keçirəm. Ortada da harca bir 10 gün, 15 gün belə vaxt olardı. Dedim, ay yaxşı, nə ola, sporlaşdıq adamlar. Ad günüm günü hamısı gəldi tələb, sinir yoldaşlarımda da hamı gəldi, öydə qaldırdım. Onu hətta mən 10 dəfə jimlədim qaldırıb. Mütəmadi məşqlərin nəticəsidir ki, hər kəsin xüsusilə qoruduğu ən incə orqanları ən güclü orqanlara çevrilir. Elə bilkən, nə tərək, bu nömrələrə çatmaqdan tabi birinci çənələrimizi, yəni ki, çənəm məşqlərimizlə bir şey ki, sıxma qabiliyyətimiz güclənsin, çənəmiz güclənsin və məşq eləyə öyrətmişik, adət almışıq. Adət eləmişik də, yəni ki, bizim üçün o adi bir haldır. Adi şəraitdə mümkün olmayanlar reallaşa bilirsə, demək həqiqətən də hər şey insanın öz əlindədir. Məhz bu amalla yaşayıb, ömrünün xeyli hissəsini fərqli olmaq, real görünməyəni reallaşdırmaq ideyası ilə çıxış edənlər var. ildən etibarən insanlar tərəfindən göstərilən və təbiətdə qeydə alınan ən yüksək nəticələr Guinness-in rekordlar kitabına düşüb. İlk dəfə İrlandiyanın Guinness pivə zavodunun sifarişi ilə nəşr olunan bu kitaba adını yazdırmaq üçün indi də hər il yüzlərlə insan iddiaçı qismində çıxış edir. Birinci kitabın nəşri üçün pivə zavodunun sahibi tərəfindən Guinness World Records Limited şirkəti yaradılmışdı. Sonradan kitabın çap hüququ bir neçə dəfə satılıb. 1995-ci ildə kitabın konsepsiyası dəyişir. Yalnız mətindən ibarət olan kitab şəkilli alboma çevrilir. Albomun özü də rekorda imza atır. Hazırda Guinness-in rekordlar kitabı 37 dildə çap edilir və dünyanın 40 ölkəsində satılır. O, kitab ticarəti tarixində ən uğurlu kommersiya nəşriyyatıdır. Kitaba adını yazdırmaq istəyənlər sırasında ayrı-ayrı dövlətlər, şirkətlər, şəxsiyyətlər mübarizə aparır. Uzun müddətli məşqlər nəticəsində bu ada sahib çıxanlarla yanaşı, həyatını təhlükəyə atıb rekord əldə edənlər də az deyil. Rekordçu olmaq üçün heç nə etməyə ehtiyacı olmayanlar da var. Bir sözlə, rekord üçün fərqli olmaq yetərlidir. Guinness-in rekordlar kitabında Azərbaycanlıların da adları var.
Gürcistan'da yaşayan Azerbaycanlı da Guinness'in rekordlar kitabına düşüb. Guinness'in rekordlar kitabına iddiaçılardan biri məhz Gürcistan sakinidir. Gürcistan'da yaşayan Azerbaycanlılardan biridir. O, heç bir hazırlık keçmədən bu iddia ilə çıxış etməyə başlayıb. Buna imkan verən isə onun bədənində olan enerjidir. Marmioli'de yaşayan 40 yaşlı Etibar Elçiyi bədəninə heç bir vasitədən istifadə etmədən 50 metal qaşıq yapışdırıb. Magnet adam adı verilmiş həmyerlimiz bu göstərici ilə 2009-cu ildə rekorda imza atmış Kanadalı Aaron Cases'in göstəricisini xeyli qabaqlayıb. Kanadalı magnet adam həmin vaxt 17 qaşığı bədəninə yapışıqlı vəziyyətdə saxlayıb. Göstərici günü həmən gördüyünüz buzal çox istiydi və o yarım saat ki o qaşıqları mənə düzmüşdü, bütün enerjim getmişdi. Etibar Elçiyev, Gürcistan Respublikasının Ağbulaq rayonu Kosalar kənd sakini. 1972-ci ildə anadan olur. Bioenerjiyə sahibdir. Və o yoldaşı 90 kiloluq bir insanı az 2 romandan fərqi cəmi 5 kiloluq. Onu yarım saniyə saladım. Çünki mən artıq yorulmuşdum. Bununla razılaşmaq lazımdır. Bu insan enerjisidir. Heç olmasa insan bir balaca dincəlməlidir. Deməli yarışa mən hazırlaşmamışdım. Yarış qabağı çox sayda mənim yanıma xəstələr gəlir, müraciət edir. Onları müraciət edən insanları müalicə etmişdim. Enerjimi ora xərcləmişdim. Və gecə də bir balaca yuxusuz olmuşdum. Çünki körpəmiz var, körpə tez-tez dururdu. Yenə Allah kömək elədi, mən uğurlar qazandım. Məqsəd orada 27 qaşıq düzmək idi. Biz Loğman Bayramovun köməkliyi ilə 50 qaşıq düzə bildik. Bundan sonra daha unikal bacarığını göstərib və çəkisi 14 kilogram olan avtomobil kapotunu üzərində saxlayıb. Kapotun üzərində isə 92 kilogram çəkisi olan insan oturub. У нас была комиссия на Гиннеса и... Bizim Guinness komissiyalarımız var və o özünün enerji bacarığını bu Guinness komissiyası qarşısında nümayiş etdirib. Giya Sulak Velidze, həkim, bioenerji terapevti, Gürcistanın alternativ tibb mərkəzinin şöbə müdiri. O, üzərinə 50 yemək qaşığı yapışdırdı. Bundan sonra da 106 kilogram çəki qaldırdı. Bu, rekord kimi qeyd alındı. Bu komissiyada alternativ tibblə məşğul olan mən idim. Bir xalq təbabəti ilə məşğul olan bir nəfər və Guinness rekordunu təyin edən hakim var idi. Mənim marağım ona qarşı qaşıqları və ya əşyaları yapışdırmaqdan daha çox onun bioenerjisinin olması ilə bağlıdır. Belə bir enerjiyə o sahibdir və onda olan enerjini mən yönləndirmək istəyirəm. Mənim məşğuliyyətim əsas həyatda idmandır. İdmanı kickboks növü üzrə, güləş növü üzrə məşğul oluram və Gürcistanda gənclərimizi bu sahə üzrə, yəni bir məşqçi kimi onları hazırlayıram. Çox enerjili olan bir insan əslində kickboks üzrə müəllimdir və onun çox sadə tələbələri var. İdman sahəsində müəyyən nailiyyətlər əldə etmək üçün müəyyən məşqlər etmək kifayətdir. Ancaq Etibar Elçiyev kimi müəyyən enerjiyə sahib olmaq üçün məşqlər kifayət deyil. Ancaq bəlkə də elə bu enerjidir ki, onu daimi hərəkətdə olmağa vadar edir. На его спине был 55 килограммовый человек. Biz çox yaxşı dostuq və onun dəstəyini həmişə hiss edirik. Hal-hazırda biz onu öz mərkəzimizə qəbul etmişik. Şota Keldişvili, Gürcistan Rekordlar Klubunun rəhbəri. Mən
Mənə Azərbaycandan, Rusiyadan və Türkiyədən müxbirlər zəng edirlər və bu insanla maraqlanırlar. Demək olar ki, o artıq bütün dünyada məşhurdur. O insanları sağaltmağı bacarır və bu bizə çox xoşdur. Əminəm ki, onun böyük planları və parlaq gələcəyi var. Çünki onun enerjisi var. Bu enerji isə insanlara kömək etmək üçün verilib. O, bu enerjini bədənində 11 il öncə hiss edib və bu enerjisi ilə ətrafdakılara belə təsir etmək qabiliyyətdən malik olduğunu duyub. Mən enerjini 2001-ci ildə hiss elədim Rusiyada, 3 gün yata bilmədim. Sonra xəstə olan dostumu müalicə elədim və mən başa düşdüm ki, məndə enerji var. Bu enerji məni 3 gün qoymadı yatmağa və o qədər gücləndi ki, mən artıq hiss elədim ki, məndə olan enerji ilə mən xəstəni müalicə edə bilərəm. Müalicə elədim və mən sakitləşdim. Evdə ailə üzvlərində bu cür hallar müşahidə olunur. Ancaq Etibar Elçiyev də bu enerji daha yüksək həddədir. Azadlığa çıxandan sonra, bir ildir mən azadlığa çıxmışam, evdə deyirdim ki, məndə enerji var, mən insanları müalicə edirəm. Artıq onlara çox çətin idi bunu başa salmaq, izah eləmək. Mənə bir fakt lazım idi, dəlil lazım idi. Çünki xalqın qarşısına çıxırsan, sabah çəkinirdilər ki, yəni başqa cür qələmə verəcəm, ki, yəni bu nədir? Mən yadıma düşdü ki, bir yəni ekstresens, bir qadın bədəninə bir qaşıq qoymuşdu, ya iki qaşıq belə. Mən dedim, əgər məndə tutarsa da, mən təsdiq eləyərəm. Düz cəmi bir il bundan qabaq olub bu hadisə.